Mayın 23-də prezident İlham Əliyev Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhəddinin delimitasiyası üzrə dövlət komissiyasının yaradılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan ilə Ermənistan arasında dövlət sərhəddinin delimitasiyası üzrə dövlət komissiyası yaradılıb. Tənedə əsasən baş nazirin müavini Şahin Mustafayev komissiyanın sədri təyin olunub. Naqçivan müxtar respublikasının baş nazirinin müavini, eləcə də xarici işlər, daxili işlər, ekoloji və təbii sərvətlər, ədliyyə, kənd təsərrüfatı, müdafiə nazirlərinin müavinləri, həmçinin dövlət təhlükəsizlik xidmətinin rəisinin birinci müavini, dövlət sərhəd xidməti və xarici təhsil xidmətinin rəislərinin müavinləri, Azərbaycan Meliorasiya və Su Təsərrüfatı açıq səhmdar cəmiyyətinin sədrinin müavini, əmlak məsələləri dövlət xidmətinin rəisi Prezident administrasiyasının qanunvericilik və hüquq siyasəti şöbəsinin sektor müdürü komissiyanın üzvləri təyin olunublar. Dövlət komissiyasının tərkibinə Qazaq, Aqstafa, Tovuz, Gədəbəy, Daşkəsən, Kəlbəcə, Laçın, Qubadlı və Zəngilan rayon icra hakimiyyətlərinin başçıları da daxil ediliblər. Sərəncama əsasən Nazirlər Kabinetinə Dövlət Komissiyasının katibliyinin və adiətli dövlət orqanlarının mütəxəssislərinin ibarət müntəzəm fəaliyyət göstərəcək ekspert qruplarının yaradılmasını təmin etmək tapşırılıb. Prezident İlham Əliyev mayın 23-də Türkiyə prezidenti Rəcəb Təb Ərdoğana zəng edib Dövlətimizin başçısı duran Bruseldə Azərbaycan prezidenti, Avropa İttifaqı Şurasının prezidenti və Ermənistan baş naziri arasında keçirilən görüş barədə məlumat verib. Prezident İlham Əliyev görüş zamanı Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin hazırlanması, bu xüsusda Azərbaycan tərəfindən beynəlxalq hüquqa əsaslanan 5 prinsipin təqdim olunması, iki ölkə arasında münasibətlərin normalaşdırılması, nəqliyyat dəhlizinin açılması, sərhədlərin delimitasiyası ilə bağlı müzakirə olunan məsələlərə toxunub. Azərbaycan prezidenti bu tərəfli görüşün nəticəsini müsbət qiymətləndirdiyini bildirib. Dövlətimizin eyni zamanda bu gün Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə Dövlət Komissiyasının yaradılması haqqında sərəncam verdiyini də qeyd edib. Prezident İlham Əliyev həmçinin Zəngəzur dəhlizinin açılması, o cümlədən həm dəmir yolu, həm də avtomobil yolunun çəkilməsi məsələləri ilə bağlı tərəflərin razılığı gəldiyini bildirib. Türkiyə prezidenti Recep Tayyip Erdoğan üçtərəfli görüş barədə verilən məlumata görə minnətdarlığını ifadə edib və bu görüşdə əldə olunan müsbət nəticələri yüksək qiymətləndirib. Azərbaycan və Türkiyə prezidentləri bölgədə hündərsikli əldə edilməsinin önəmli vurğulayıblar. Dövlət başçıları söhbət zamanı iki tərəfli dostluq və qardaşlıq münasibətlərinə dair məsələlər və gələcək təmaslar barədə fikir mübadiləsi aparıblar. Bruseldə keçirilən görüşdə əldə olunan razılaşmanı Azərbaycan diplomatiyasının növbəti uğuru kimi dəyərləndirmək olar. Mənnər mixində Brüsseldə Azərbaycan prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının prezidenti Şarl Milşel və Ermənistan baş naziri Nikol Paşinin arasında 5 saata qədər davam edən görüş bu ilin 6 aprel və ötən il 14 dekabr görüşünün davamı hesab edildi. Görüşdə Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin hazırlanması, iki ölkənin münasibətlərinin normallaşdırılması, naqdil dəhlizin açılması, sərhədlərin delimitasiyası və demarkasiyası müzakirə edildi kürsünin nəticəsi olaraq cənab prezident İlham Əliyev bildirmişdir ki, Zəngəzur dəhlizinin açılması istiqamətində ə, yekun nəticə ə, müzakirəsi həyata keçirilmişdir. Bu da o deməkdir ki, Azərbaycanın istəkləri doğrultusunda məsələlər öz həllini tapır. Həm dəmir yolu ə, xəttinin çəkilişi, həm də avtomobil yolu ilə bağlı razılıqların əldə olunması Azərbaycanın istəyi olma xarakteri, həm də 3 Rusiyanın vasitəçiliyi ilə keçirilmiş danışıqlarla bağlı imzalanan bəyanatlara da uyğundur. Eyni zamanda Rusiyanın mövqeyi hazırki durumda çox maraqlıdır, çünki Brüsseldə keçirilmiş görüşdən sonra Sergey Lavrov həm Ararat Mirzayan, həm də Ceyhun Bayramovla telefon əlaqəsi saxlamışdı və bununla mesaj verməyə çalışdı ki, Rusiyada prosesin içində var və bu proseslərdə ümummilikdə yer almağa çalışır. Bütün bunlar onu göstərir ki, hazırda toprosuya tərəfindədir və Rusiya növbəti danışıqlar rundunu keçirədlər. Bu görüşün nəticəsindən ümumi prosesin gələcəyi bəllənlənəcək və ümumilikdə biz Rusiya ilə Avropa İttifaqı arasında region uğrunda bir mübarizəni görürük və məhz 6 apreldən sonra 22 may aralığında hələ ki görüşün Rüsseldə keçirilməsi onu göstərir ki, Avropa İttifaqı regionda sülhün və təhlükəsizliyin qorunması istiqamətində daha israrlıdır və qətiyyətlidir. Dağlıq Qarabağ deyil, sadəcə Qarabağ ifadəsinin istifadə edilməsi, status məsələsindən söhbət açılmaması, yalnız Azərbaycanda yaşayan erməni əhalinin hüquqları barədə danışılması kimi halları Azərbaycanı uğru hesab etmək olar. İşğaldan azad olunan ərazilərin minalardan təmizlənməsi, itkin düşən şəxslərin taleyinin müzakirə olunması da Brüssel görüşündə həlli vacib olan məsələlər sırasındadır. Bundan əvvəlki görüşdə aprelin sonuna qədər Azərbaycan və Ermənistan arasında işçi qrupunun yaradılacağı qərarlaşdırılanda rəsmi Bakı dərhal işçi qrup yaratdığını, hətta nümayəndə heyətini ezam etməyə hazır olduğunu bildirdi. Ermənistan isə həmişə kimi öz xislətinə uyğun addımlar atdı. Görüşün nəticəsini manipulyasiya etməklə, 2020-ci il 10 noyabr bəyanatı da daxil olmaqla, üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməklə səyləri hece endirdi. Ona görə də siyasətçilər hesab etdilər ki, aprelin ardından Avropa ittifaqı ilə əldə olunan razılıqlar Ermənistan tərəfindən yerinə yetirilmədiyindən növbəti Brüssel görüşünə zərurət yarandı. Ağərliyərim, 6 apreldən sonra komissiyalar yaratmaqda kərəldilən Ermənistan dünənlər komissiyaların demək yaradılmasının elan eləyiblər. Ermənistan baş nazir İdiboelin tərkibində demək 21 il, demək sonuncu qruşel görüşə 22 ay da keçsən Buxara görüşün. Böyük bir nəsə olması ilə ümumilikdə kompromis əldə olunub, bəzi məsələlərdə razılıq əldə olunub, olunmayan məsələlər də var. Ona görə də komissiyaların görüşünə zəmanət lazımdır. Bundan sonraki siyasi proseslərdə Ermənistanın atacağı addımlar var və ən önəmlisi də burada Rusiya tərəfdaşı var, görə imkan verib-verməyəcək. Bilirsiniz ki, döyəmlərdə Ermənistan küçələrində mitinqlərin də sayı artıb. Həmin bu görüşün barədə tənqidlər və o cümlədən mətbuatlarında da bəzi fikirlər yazılıb. Ona görə də, eee, Ermənistanın 22 aprel, 6 aprel ve 23 may 6 aprelden sonra ki yani bu sonuncu görüşten sonra götürdüğü öğütlerleri yerine getirip yedirmemesini zaman gösterecek. Ancak bu kamerseler yaradılırsa demek neyse bile bir işi var. Habelə siyasi şərtlər hesab edirlər ki, Ermənistan daxilində olan gərginlik sülh məsələsinə mənfi təsir göstərməməli. Azərbaycanın 44 günlük vətən müharibəsindəki qələbəsindən sonra regionda sülh bərqərar olmalıdır. Akif Şükürəmdin əsət yerli gündəlikdici paylaşımı üçün. Bir qrup diplomat Qubadakı Qırmızı Qəsəbəyə səfər ediblər. İndi Qubada xarici turistlərin baş çəkəcəyi, tarixi və mənəvi əhəmiyyəti böyük olan daha bir yer olacaq. Bu yer həm də multikulturalizmin Azərbaycanında əyani göstəricilərindən biri olacaq. Bu məkan yaşı 100 ildən çox olan Qırmızı Qəsəbə Yahudilərinin gənənəksəl evi idi. Belə ki, Dağ Yahudilərinin sıx yaşadığı, Qubadakı Qırmızı Qəsəbədəki Raşpil Zaxariyev küçəsindəki ev bərpa olunaraq ölkəmizə gələn turistlərə Qubadada yaşayan Dağ Yahudilərinin gələnəkləri, onların adət-ənənələrini qoruyub saxlamaları ilə bağlı bilgiler almalarına kömək olacaq. Heydər Əliyev fondunun Dağ yahudilərin muzeyinin İsrailin və Amerikanın Azərbaycandakı səfirliklərinin dəstəyi ilə bərpa olunacaq Qırmızı Qəsəbə Yahudilərinin gələnəksəl evinin təqdimatı təorənində Quba rayon icra hakimiyyətinin başçısı Ziyaddin Əliyev, Milli Məclisin deputatı, Heydər Əliyev fondunun beynəlxalq əlaqələr departamentinin rəhbəri Sultan Məmmədov, Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Lilizenberger, İsrail dövlətinin respublikamızdakı fövqəladə və səlahiyyətli səfiri George Dik eləcə də Qırmızı qəsəbəni görmək istəyən bir qrup İsrail vətəndaşları iştirak etdilər. Yalnız Azərbaycan da deyil, dünyanın hər yerindən yahudilər 18-ci əsrdə əsası Fətəli Xan tərəfindən qoyulan bu qəsəbəyə toplaşıblar. Buna görə də hər yahudi icmasının öz sinagogu da var burda. Bütün bunların sonucu olaraq Qubadacı bu qırmızı qəsəbə Qafqazın Yeruşaləmi adını alıb. Bu sözləri Qırmızı qəsəbə yahudilərinin Ənnəvi evinin bərpası layihəsinin təqdimat törənində İsrailin ölkəmizdəki səfiri George dik deyib. Bu ölkədə Azərbaycanda müxtəlif ə, dini nümayəndələrin birgə yaşadığı bir məkanıdır və ona görə də biz İsrail ə, olaraq çox qür, qürur duyuruq ki, burada bir yerdə onlarla Azərbaycanla eşidirik çünki Azərbaycan da multikulturalizmə böyük töhfə verir. Hansı ki İsraildə də çox vacib bir alim əməl edir bu layihə iki tərəfdən də vacibdir. Həm Azərbaycanda yahudilərin, yahudi icmasının öz mədəniyyətini qorunması üçün kömək edəcək bir layihədir, həmçinin də daha çox turistləri cəlb edəcək bu bu bölgəyə ki, onlar öz mədəniyyətini, öz irsini digər halqara da nümayiş eləyə bilərlər. Tədbirdə iştirak edən Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Lili Zemberq öz çıxışında Azərbaycan, Amerika Birləşmiş Ştatları və İsrail bayraqlarının yanaşı dayanmasına diqqət çəkərək bu üç bayraq dini tolerantlıq və multikulturalizm siyasətini seçən ölkələri təmsil edir. Tolerantlıq bir-birimizin fərqliliyini anlamaq və buna dözmək deyil. Bu müxtəliflikləri qeyd etmək və bəşərhayətin dəyərləri olan bu fərqlilikləri qucaqlamaqdır. So Azerbaijan and Israel are standing up and standing together to promote the idea that people from all around the world, from different cultures and different religions, can and should be able to live together peacefully and in harmony. Bu gün Birləşmiş Ştatlar, Azərbaycan, İsrail göyüsü nümayiş etdirirlər ki, müxtəlif dini etiqadlardan, müxtəlif etnik mənsubiyyətlərdən olan insanlar məhriban dostluq şəraitində birgə yaşaya bilərlər. I'm proud that Azerbaijan and Israel are standing with the United States today to send this important message. It's an important enduring value that the United States wants to share with all of the world. Mən çox Şadam və fəxr edirəm ki, Azərbaycan İsrail ilə və Birləşmiş Ştatlarla birgə bütün dünyaya bu ümumbəşəri dəyəri bütün dünyaya göstərir, nümayiş etdirir. Millət vəkili Heydər Əliyev Fondunun Beynəlxalq Əlaqələr Departamentinin rəhbəri Sultan Məmmədov da Azərbaycanda müxtəlif dini və etnik mənsubiyyətə malik olan insanların birgə dostluq və mərhəbənlik şəraitində yaşadığını qeyd etdi. Bu gün Azərbaycan artıq bütün beynəlxalq ictimaiyyətə, bütün beynəlxalq təşkilatlara məs regionda sülh və millətlərin birgə yaşanması üçün dövlət siyasətini təbliğ edən bir ölkəyə çevrilmişdir. Bu gün Azərbaycan Avropa İttifaqı, Avropa İttifaqına kənar beynəlxalq təşkilatlarla birlikdə bu gün apardığı siyasət artıq onu göstərir ki, Bir sıra xoşa gəlməz beynəlxalq təşkilatların lazımsız əsasız ittihamlarına cavab olaraq bütün dünya iqtisaimatı Azərbaycanı ədalətli mövqeyini dəstəkləyir və Azərbaycan bu gün Avropa regionunda bütün istiqamətlərdə insan hüquqları, humanitar layihələr, enerji təhlükəsizliyi, xalqların həmrəyliyi və multikulturalizm dəyərlərini təbliğ edən ölkə kimi qəbul olunub tanınır və bugünkü bu layihə onu göstərir ki, artıq bayaq Amerika Birləşmiş Ştatlarının səfiri də qeyd etdiyi kimi Azərbaycan Bu gün regiona sülh və dostluq siyasətini təbliğ edən bir ölkədir. Çıxışlardan sonra qonaqlar Qırmızı Qəsəbədəki ənənəsel evin bərpası öncəsi onun durumu ilə tanış olublar. Təqdimat törənindən sonra rəsmi nümayəndələr sinagoglara baş çəkiblər. Xanım Xatun Sahibməmmədli, Akif Şıqgərimli, Qafqaz TV Qəbər rayonunda vətəndaşların növbəti səyyar qəbulu keçirilib. Əlməkli kəndində təşkil olunan tədbirdə vətəndaşların problemi dinlənilib. Qəbər rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev tərəfindən vətəndaşların növbəti səyyar qəbulu Amsar inzibati ərazi dairəsinin Əlməkli kəndində keçirilib. Qəbulda rayonun bütün adiyyatı, idarə, müəssisə və təşkilatlarının rəhbərləri də iştirak edib. Sizləri eşitmək istəyirəm. Görək kimin nə sözü, nə problemi var. Deyərlər, buyurun. Çəkinin. Yaxşı bilin, meyven, meyvən meyvəni yox. Ancaq o yerələr. Bir yana, səxnə məcərcə kimi, gövdəkin hərfişin verilməyə imkanını yaratdı. Bu vaxtlarda istehcam enerjini atmaq şərtindəyəm deyirəm. Çünki işi konserv zavodumuz bu dəqiqə var. O düzdür, az güclə işləyir. Mən sizə bir söz deyim, bu yol da düzələndən sonra o məsələ də düzələcək. Komamızda isə ki, amma görədəm mənaldığım. Orda vətəndaşlar mərkəzi xətti deyək ki, qara şərlənmişdir. Yerlərinin ora qoyulması öhdətdir deyə. Yəni kimin tərəfindən şəxsi vəsaitlərin əzabdan düzəlməcəyi üzərə bilər bilər deyə məlumat aldılar ki, mən şəxsi vəsaitlə üzəsalmıram. Bunlar da ona, yəni imkanları olmayan vəllər. Mən burdakı xarici mənvarət tikinti müqaviləsinin özü təkcənin yoxdur. Necə bilir ki, məsələn, üzəridə xadam xidmətə simedə tutulmuşdur. Onu öz aralarında razılaşdırdı. Büyürdü və 7-8 nəfərlə. Hələ o qədər çəlib azər tərəfindən dəyərləndirilməsi ilə verilsək yenidən Təyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə rayon icra hakimiyyətinin başçısı Ziyətdin Əliyev tərəfindən adiyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Müşahidəmkailqızı vilayət təkbər Akif Şıxkərimli elçinəsəd yenilik gündəlik bilgi paylaşımı üçün. Rusiyanı tərk edən 2000-dən çox xarici brendi bundan sonra türk şirkətləri əvəz edəcək. Bununla bağlı kölk arasında danışıqlar da olub. Rusiya və Türkiyə ölkədən çıxan brendlərin türk markaları ilə əvəzlənməsi ilə bağlı danışıqların yeni mərhələsinə qədəm qoyurlar. Bu barədə Rusiya ticarət mərkəzləri şurasının prezidenti Dmitri Maskalenko bildirib. Onun sözlərinə görə, cari ilin payızında Rusiyanın pərakəndə satış sahəsində 3 milyon kvadratmetrlik ərazi boşalacaq. Hələ Rusiyada olmayan türk markaları üçün biz Moskvadan başlayaraq ən yaxşı ticarət mərkəzləri ilə tanış olma imkanı veririk. Türk şirkətlərinin uzun müddət Rusiyada qalması və sərfəli investisiya yatırması üçün danışıqlar aparılır deyə Maskaryenka bildirib. Başdır Türkiyənin Rusiya bazarında söz sahibi olması. Azərbaycan da Rusiya bazarına daha geniş şəkildə girmə imkanı yarada bilərmi? Xarici brendlərin Rusiya bazarından çıxmasından sonra bu boşluğu Türkiyə şirkətlərinin tutması gözlənəndir. Çünki onsuz da Türkiyə şirkətləri kifayət qədər bu bazarlarda oturmuşdur və tanınmışdır. Eyni zamanda brend olaraq Türkiyə brendlərinin dünyada tanınması Azərbaycanla müqayisədə sonradan yuxarı səviyyədədir. Amma Azərbaycan brendləri e, gəlin baxaq görüm Rusiya bazarlarını tuta biləcəyimi, tuta bilməkdən ötrür. Ümumi Azərbaycan da brendləşmə, Azərbaycan sahibkarlarının yaratdığı brendlər hansı səviyyədədir? Rusiya bazarlarını tuta biləcək səviyyədə varmı? Ümumi Azərbaycan brendi varmı və bunlar nələrdən ibarətdir? Buna görə də düşünmürəm ki, xarici şirkətlərin boşaltdığı yerləri Azərbaycan şirkətləri, Azərbaycan brendləri Rusiyada tuta biləcəkdir. Bu reallıqdan bir prosesdir, amma təbiqət olar ki, türk brendləri Rusiya bazarında xarici şirkətlərin boşaltdığı yerlər tuta biləcəkdir. Sadəcə hal-hazırkı sanksiyalar səbəbindən Rusiyada biznes mühitinin yaxşı ola bilməməsi xarici investorları Azərbaycana üst tutmasına səbəb ola bilər. Xatırladılar ki, Rusiyanın fevral 24-də Ukrayna ilə başlattığı hərbi əməliyyat nəticəsində Qərb Rusiya qarşı geniş miqyaslı sanksiyalar qəbul edib. Bunun ardınca isə 2000-dən çox xarici şirkət Rusiyadan çıxdığını elan edib. Akif Şikərin Melsənəsət yenilik günlüyü bilgi paylaşma üçün. Yeniliyimizi hava haqqında bilgi ilə yekunlaşdırırıq. Ekologiya və Təbiət Sərvətləri Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 25-də Bakıda və Abshero yarımadasında ara bir yağış yağacağı, gündüz sədricən kəsləcək gözlənir. Mülayim şimal-qərb küləyi esəcək. Abshero yarımadasında havanın temperaturu gecə 12-14 dərəcə, gündüz 16-19 dərəcə istilı olacaq. Bakıda gecə 12-14 dərəcə, gündüz 17-19 dərəcə isti olacağı proqnozlaşdırılır. Atmosfer təzyiqi 760 mmH2O-na 760 millimetrə mm qovəs yutuna yüksələcək. Nisbi rütubət 70-75% olacaq. Azərbaycan rayonlarımızda bəzi yerlərdə şimşək çaxacağı, havanın ara bir yağıntılı olacağı gözlənir. Dağlıq və dağətə rayonlarda dol quşacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi esəcək. Havanın temperaturu gecə 9-14 dərəcə, gündüz 18-23 dərəcə isti. Dağlarda gecə 0-4 dərəcə, gündüz 4-8 dərəcə isti olacaq. Bu günə çatdıracağımız ən son bilgiler bunlar idi. Növbəti buraxılışlarımızda görüşmək ümidiylə, hələlik.